Ermənistanın Azərbaycana qarşı qaldırdığı növbəti əsassız iddialara beynəlxalq səviyyədə ədalətli cavab verildi. Beynəlxalq Ədalət Məhkəməsinin qərarında Azərbaycanın Qarabağ üzərində suverenliyi və ərazi bütövlüyü təsdiqlənib. Azərbaycanın hərbi və hüquq mühafizə orqanlarının Qarabağ bölgəsindən çıxarılması ilə bağlı Ermənistanın əsassız və gülünc tələbi rədd edilib. Bu dəfə Ermənistana tərsiçillə Sülh Sarayından gəldi. Öcü də beynəlxalq səviyyədə, elə bir kürsüdən ki, 30 il müddətində öz qətnamələrinin icrasını göz ardına vurub. İndi BMT-nin ən ali məhkəmə orqanı kimin haqlı və ədalətli olduğunu çox yaxşı bilir və anlayır. Bir sözlə, dünyanın ən ali məhkəmə orqanında axır ki, hakimlər danışan qanun olduqlarının fərqinə vardılar. Aili tribunadan Ermənistanın Azərbaycanın hərbi və hüquq mühafizə orqanlarının Qarabağ bölgəsindən çıxarılması ilə bağlı əsassız və gülünc tələbi radd edildi. Beynəxalq Ədalat Məhkəməsinin qərarı ilə bağlı Xarici İşlər Nazirliyi məlumatında bildirilir ki, Azərbaycan hökumətinin Qarabağın erməni sakinləri ilə bağlı artıq bəyan olunmuş siyasəti qəbul edilib. Bu, milli və ya etnik mənşəyindən asılı olmayaraq bütün sakinlərin təhlükəsizliyini və mühafizəsini təmin etmək ibarədə Azərbaycanın öhdəliyini əhatə edir. Erməni əhalisini Qarabağdan qovan olmayıb. Onlar özləri könüllü şəkildə öz maşınları ilə Kalport bir şəraitdə Qarabağı tərk ediblər və bütün sənədlər də mülk sənədləri onların əllərindədir, özləri ilə aparıblar. Və Azərbaycan dövləti hətta müraciət də etmişdi Erməni dilində onlara. Məhkəmə həmçinin Ermənistanın BMT agentliklərinin Qarabağ bölgəsinə səfəri və Beynəlxalq Qırmızı Xaç Komitəsi ilə əməkdaşlıq barədə iddiasına əhəmiyyət vermədi. Bununla da beynəlxalq təşkilatların bölgəyə girişi ilə bağlı ölkəmizə qarşı irəli sürülən bütün iddiaların mahiyyətcə heç bir əsası yoxdur. Məhkəmə müvafiq ittihamlarla saxlanılan Qanunsuz separatçı rejimlə əlaqəsi olan şəxslərlə bağlı Ermənistanın iddiasını eyni şəkildə təmin etməyərək haqqın yanında oldu. Görünür, bu Paşenyanın axırıncı ümididir. Yəni bütün istiqamətlərdə o uduzu indi məhkəmələrə əl atır və çalışır məhkəmələr vasitəsilə nə isə Nail olsun. Məhkəmədə həmçinin Azərbaycanın irqi ayrımçılığın bütün formalarının ləğv edilməsi haqqında beynəlxalq konvensiya öhdəliklərinin pozuntusu da təsdiqlənməyib. Bə Ermənistanın bu iddiası da radd edilib. Əhməd Məmmədov, ATV xəbər.